Salamlayıram sizi, değerli dostlar, değerli tamaşaçılar, değerli dinləyicilərimiz, oxucularımız. Təranə Dəmir poeziyasının işığına yığışaq biraz. Səhərini günəşlə birgə açırdım. Səhərini günəşlə birgə açırdım. İşıqlarını bağrıma basırdım hər gecə. Üzü aşağı, üzü yuxarı ölçürdüm səni bina-bina, küçə-küçə. Sokakların udurdu addım səsimi, bir də kirpiklərimin kölgəsini. Yağışında islanırdı, küləyində sığallanırdı saçlarım. Dadını çıxarırdım bəxtəvərliyin. Havası qəhvə qoxulu, səması qağayı sevdalı şəhər. İpək donlu, yaşıl yaxalı, dili dualı şəhər. Ürkək qız tək utancaq, abırlı həyalı şəhər. İstanbul. Səni dalğa-dalğa, ləpə-ləpə sevirəm. Dalanlarını, küçələrini, dağlarını, ormanlarını gözümə təpə-təpə sevirəm. Heç nədən yox, bircə unudulmaqdan qorxan şəhər. Heç nədən yox, bircə unudulmaqdan qorxan şəhər. Çiynini qala divarlarına söykəyən, tarixin qarşısına alnı açıq, üzü ağ çıxan şəhər. Bütün dünyanı başına yığan şəhər. Səni boğazdan seyr etmək var hələ, sularınla pıçıldaşmaq, dalaşmaq, dalğalarla gözü doyunca sevişmək, dənizlə qucaqlaşmaq, bir daha küylü Taksimdə yorulunca dolaşmaq, dolaşdıqca bütün dünyanı unutmaq, unutduqca tanımadığın insanlara ürək dolusu mərhaba demək eşqi. Sonra pay piyada emin önünə düşmək, sərinləmək, balıq qoxan sahildə dayanıb gedən gəmilərə əl sallamaq həvəsi. Sonra növbə gözləmək, sonra əlindəki simiti martılarla bölüşmək, bölüşdükcə yüngülləşmək, yüngülləşdikcə uçmaq, uçmaq, sonra da yenə ayrılıq, yenə xəyallar, yenə təyyarə səsi, yenə Xəzərin sahilində sənin üçün darıxmaq, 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 darıxmaq.